nə ilə əlaqəsi var? Bugün bildiyiniz kimi, deməli 100 il bundan əvvəl Qafqaz İslam Ordusu Bakı şəhərini işğalçılardan azad etdi. Başda Nuri Paşa olmaqla Gəncədən qoşun 8-ci avqust ayında Gəncədən çıxmışdı və döyüşlərin nəticəsində 15 sentyabrda Bakı şəhəri işğalçılardan azad olundu və Azərbaycan Xalq Cümhuriyyəti öz hakimiyyətini tam paytaxtı Bakı şəhərinə keçirməklə Azərbaycanın böyük bir ərazisində öz hakimiyyətini bərpa edə bildi. Yəni belə. Bugün bilik günüdür. Sizcə bunu ifadə edir? Bilik günü, yəni əslində biz 1 sentyabrda dərsə başlayırdıq, ancaq indiki yəni gənc nəsil 15 sentyabrda başlayır. Hər halda bizim üçün dərin dəyəri var əslində, məktəbin başlama ilidir deyə. Yəni, sonradan bilik günü kimi qeyd edilir, yəni bu qədər. Bugün 15 sentyabr həm bilik günüdür, həm də Bakın bolşeviklərdən azad olmasının 100 illiyidir. Bakın işğaldan azad olan günüdür. Bizim üçün böyük bir fəxrdir, qurtuluş günüdür. Bugün 15 sentyabr bilik günüdür, yəni məktəblərin, universitetlərin başladığı gündür. Amma təbii ki, istirahət gününə təsadüf elədiyinə görə çox yerdə bugün başlamır. Amma mən özüm sentyabrın biri ilk dəfə məktəbə getdiyimə görə, ona görə 15, yəni məndə bu ilk 15 sentyabrda yaşanmayıb. Belə bütün yeni tədris ilinə başlayan şagirdlərə və tələbələrə hamıya uğurlar arzulayıram. Ümidvaram, uğurlu bir tədris ili yaşayacaqlar. İlk günüdür Azərbaycanın. Yəni, 100 illik münasibəti ilə türklərlə bərabər Azərbaycanı daşnaqlarına azad etmişdik. Bugün bilik günüdür. Bugünü hər bir uşaqlar çox sevinclə qarşılayırlar. Çünki hər birincilər ilk dəfə məktəbə gedir. Amma 11-ci siniflər üçün çox üzücü bir gündür. Çünki onlar artıq məktəbə əlvida edirlər. Bugün Azərbaycanda bilik günüdür. Və bugün birinci sinifə gedən şagirdlərimiz məktəbə gedir. İlk dəfə birinci sinifə gedirlər. Sonra bütün tələbələrimiz, tələbə adını alan abituriyentlərimiz universitetə gedir. Ondan sonra bütün yenidən işə başlayan müəllimlərimiz öz işlərinə davam edir. Bugün çox xoş gündür, çünki insanlarımız bilik əldə edirlər.